Salam əziz şagirdlər, videoya xoş gəldiniz. Bugün Agin Babaverdiyevin 80 sınav kitabından ümumi sınav 13-ə baxacağıq. Bundan əvvəl ümumi sınav 12-də bir sualı yadımdan çıxarmışam. 4-cü sual gözümdən qaçıb. Onu əvvəlcə həll eləyək, sonra başlayarıq. Deməli, burada bizə deyir ki, bu ədəd 6-ya tam bölünür. 6-ya tam bölünürsə, onda bu ədəd həm 2-yə, həm də 3-ə tam bölünməlidir. Bu bizdə mürəkkəb ədədin bölünmə əlamətlərində deyilib. Əvvəlcə nəyə iş görməliyəm? Bilməliyəm ki, A rəqəmi, buradakı rəqəm 0, 2, 4, 6, 8 bunlardan biri ola bilər. Bundan başqa heç bir rəqəmi bura yerləşdirmək olmaz. Çünki cüt olmayacaq, cüt olmayan ədəd də 2-yə bölünməyəcək, onda 6-ya da bölünməyəcək. İkinci isə rəqəmləri cəmi 3-ə bölünməlidir. Yəni rəqəmləri cəmləyək. 1 üstə gəl, 2 üstə gəl, 4 üstə gəl, 2 dənə də A-mız var. Bölünsün 3. Buradan alıram ki, 7 üstə gəl 2A bölünsün 3. İndi gəldik bu qiymətləri yerinə yazmağa. 0 yazsam olacaq 7 bölü 3. Deməli 7 3-ə tam bölünmür. 2 yazsam olacaq 4 üstə gəl 7 11 3-ə tam bölünür. 4 yazsam 8 o da 7 15 bəli. 4 yazanda alındı. 6 yazanda 12 19 olmayacaq. 8 yazanda 16 7 eləyir 23. Bu da olmayacaq. Bircə 4 burada ödədi ki, yuxarı 15 oldu, 3-ə bölündü. Deməli, düzgün cavab B variantı. İndi isə qayıdaq öz sınağımıza. Bizə deyir ki, düzbucaqlı paralelepipedin oturacağının tərəflərini uyğun olaraq 40% və 50% artırsaq, hündürlüyünü isə 3 dəfə azaltsaq, həcmi necə dəyişər? Biz bilirik ki, düzbucaqlı paralelepipedin həcmi N vurulsun, uzunluq vurulsun, hündürlük. Hündürlüyə bir S də deyə bilərik, bir H da deyə bilərik, problem yoxdur. Mən ABS yazıram ki, rahat yadda qalsın. Deyək ki, bizim V1-imiz bu olsun. Birinci həcmimiz budur. V2-də bəzi dəyişikliklər var. Məsələn, tərəflərini uyğun olaraq 40% və 50% artırıb. Məsələn, gəlin A-nı 40% artıraq. 40% artırmaq üçün ədədi vuracağım %140-a. Çünki ədəd 100% idi. 40% artırmaq üçün %140-a vurdum. Burada alınır 1,4A. Deməli, 1,4A burada oldu, vurulsun. B-ni 50%, yəni 1,5B burada olacaq. S-ni 3 dəfə azaltdım. Bunları artırdım, S-ni isə azaltdım. S bölünsün 3. İndi gələk bunu hesablayaq. Yaxşı olardı ki, nə iş görək? Elə bunları onluq kəsir kimi saxlayaq. Məsələn, 14-ü yazmaq olar 10-da 14. 1,5-i də yazacağım 2-də 3. B vurulsun, S bölünsün 3. Belə yazıram ki, ixtisar rahat geçsin. Məsələn, buradan fikir versəz, 3-lər belə getdi. 2 ilə də bu 14 getdi, 7 alındı. Nəhayət nə oldu? 10-da 7, A vur, B vur, S. Bu bizə əvvəlki həcmi verir. Demək ki, V2 bərabər oldu. 10-da 7 vurulsun V1. Fikir versəz, 10-da 7, 70% deməkdir. Haradan bilirəm? 10-da 7-ni faizə çevirmək üçün 100-ə vururam. Alınır 70%. Deməli, əvvəlki ifadənin 70% qalıb. Onda neçə faiz azalıb? 30% azalıb. Gəldim ikinci suala. Deyir, bu bərabərsizliyi həll edin. Nisbətən sadə sualdır. Nə iş görürük? Birinci 24-ü sağ tərəfə apara bilərik. Bu da olacaq deməli nə? 4x böyük bərabərdir 24. Buradan da x böyük bərabərdir 6. Demək ki, 6 və 6-dan böyüklər burada ödənir. Olacaq deməli Y variantı. Bərabərlik olduğu üçün, yəni ciddi bərabərsizliyi olmadığı üçün digərində götürmək olur. Altın özündə götürmək olur. Gəldim üçüncü suala. Üçdə bizə nədir? Deyir, bu ifadəni sadələşdirin. Deməli, burada nə iş görə bilərik? Birbaşa nələri bilə bilərik? Məsələn, kök altında A-nın A üzərində 2-də 1 olduğunu bilə bilərik. Sonra 4-cü dərəcədən A-nın isə A üzərində 4-də 1 olduğunu bilə bilərik. Bunları biləndən sonra işlərimiz asanlaşır. Gəldi bizim suala. Deməli, yuxarıda var A üstündə 2-də 1, bunun da qüvvətində 3 və 4. Qüvvətin 4, üzərindəkilər bir-birinə vurulur. Yəni, qüvvətin qüvvəti vurulmalıdır. 3 dəfə 4. Buraya yazdım 12. Vurulsun. Burada isə var A üzərində 3-də 1. Bunun da qüvvətində 5 vur 6, yəni 30. Aşağıda isə deməli nə var? A üzərində 4-də 1, onun da qüvvətində 7 və 8, yəni 7 vur 8, 56. Bərabərdir. A üstündə 2-də 1-i vurdum 12-yə, 6. Vur olsun. 3-də 1-i vurdum 30-a, oldu 10. A üstündə 10. Nəhayət aşağıda da 4-də 1-i 56-ya vuranda 14. Deməli, yuxarıda A üstündə 14, 16, aşağıda A üstündə 14. Böldükdə də əsaslar eynilsə, qüvvətlər çıxılırdı, olur A üzərində 2.
A'nın kvadratı yani. Olur A variantı. Neyse yanlış etmemiş ise. Geldim dördüncü suala. Bundan evvel bir üç olarak videonu yoxlayayım görək. Problem yoxdur ki. Elə birim yoxdur. Dördüncü sual. Bir bu şəkildə verilənlərə görə COD bucağını tapın. Bu uşaqlar açıq bucaqdır gördüyümüz üzərə. Açıq bucaqda ümumi 180 dərəcə olur. Demək ki bu 3 bucağın 3-ünü də cəmləsək bizə ümumi nəyi verəcək? X üstə gəl 40 açıq bucağımızı verəcək. 3x çıxılsın 60 bərabər 180. Buradan da alırıq ki 2x burada 3x burada 5x bərabərdir. 40-dan 60 çıxdı mənfi 20. Sağ tərəfə gətirəndə 180 üzərinə gələcək. Olacaq 200. Onda 5x bərabər 200-dürsə x də bərabərdir 40-a. Bizdən istəyir COD bucağını. COD bucağı da x üstə gəl 40-dır. Yəni 80 dərəcə. 40 üstə gəl 40. Y variantı. Gəldik 5-ə. Düz xətti bizə deyir bucaq əmsalını tapın. Deməli biz nəzərə alaq ki, bizim düz xəttimiz necə olmalıdır? Ümumi funksiyanın tənliyi y bərabərdir, düstur daha doğrusu, kx üstə gəl b formasında. Bu zaman biz burada görürük ki, x-in əmsalı bizdə bucaq əmsalıdır. X-in əmsalına niyə bucaq əmsalı deyirlər? Çünki k bərabərdir, tanges alfadır. Bu səbəbdən biz buna deyirik, deməli, bucaq əmsalı. İndi görək bizim tənliyimiz necədir? Bizə deyir ki, ax üstə gəl 3y bərabərdir 4. Bizim tənliyimizdə y nəyəsə bərabər olub. Ona görə bütün ifadələri sağ tərəfə aparıb, y-i tək saxlayıram. 3y bərabərdir, yəni burada bir ax var da, başqa bir şey yoxdur. Gətirdim bura. Təzən hər tərəfi 3-ə bölürəm ki, y yenə tək qalsın. Və bir də birinci bunu yazacağım. Niyə birinci bunu yazıram? Çünki birinci kx-dir, bax. Əvvəl x yazılmalıdır. Sonra da üstə gəl 4 bölünsün 3. Bunu da 3-ə böldüm, bunu da 3-ə böldüm. Sadəcə bunu birinci yazdım, bunu sonra yazdım. Onsuz da bir fərqi yoxdur. Artıq buradan rahat görünür ki, k-mız bax budur. Kx, bu da b-mizdir, ehtiyac olsa. Bizdən sadəcə k-nı istirdi, yoxsa nəyi istirdi? Hə, indi bizə deyir ki, bunun bucaq əmsalı mənfi 2-dir. Bucaq əmsalı buradır da. Yəni deyirsən ki, mənfi a bölünsün 3 bərabər imiş mənfi 2-yə. Mənfilər getdi, a da bərabər oldu 6-ya. D variantı. Yəni a 6 olduğu zaman həqiqətən də bucaq əmsalı ödənir. Gəldim 6-cı suala. Burada bizə deyir ki, bu ifadənin qiymətini tapın. Bizə də bir neçə, iki bərabərlik verib daha doğrusu. İndi gəlin bir işlər görək. Nə edə bilərik? Buradan görək orta vuruq nəyə çıxarmaq olar? Məsələn, cəmləri eləyək də. X, Y-lə X, Z-dən X-i çıxaraq orta vuruq. Qalsın Y üstə gəl Z. Mənfi Z kvadratla da mənfi X, Y, Z-dən də Z-i çıxaraq. Burada qalsın Z, burada da çıxılsın Y. Bax, diqqətli olun, çıxılsın deməli deyil əslində. Niyə? Çünki bax, fikir verin, bura mənfi idi. Mənfini çıxartdım. Z kvadrat alınması üçün mənfi Z-i Z-ə vuranda alınır. Əla. Amma mənfi Z-i mənfi Y-ə vuranda mənfi Y-Z alınmır. Ona görə bunu üstə gəlmək yazıram. Bax, burada diqqətli olmalıyıq. Bundan sonra nə edəcək? Y üstə gəl Z-i hər ikisinin ortaq vuruq kimi çıxarıram. Birində də qalır X çıxılsın Z. Bax, ortaq vuruq bunu çıxartdım. Qaldı X çıxılsın Z. Əla, indi bizə onsuz da y üstə gəl z verilib, bərabərdir 4. Amma x çıxılsın z verilməyib. Onu özümüz almalıyıq. Necə alacaq? X üstə gəl y bərabər 6, y üstə gəl z bərabər 4. Bizə lazımdır x çıxılsın z. Yuxarıdan aşağına çıxanda y-lər gedəcək. Olacaq x çıxılsın z bərabərdir 6 çıx 4, yəni 2. Gətirib burada da x çıx z-in yerinə 2 yazacaq. 4 dəfə də 2, 8. Bax, həqiqətən maraqlı sualdır. Gəldim 7-ci suala. Birinci vuruğu 0.2x çıx 6, ikinci vuruğu 15-ə, hasil də 1.8-ə bərabərdir. Deməli, buradan nə edəcəyik? Yazaq. Birinci vuruğumuzu görürüyoruz da 0.2x çıxılsın 6-dır. İkinci vuruğumuz da 1.5-dir. Hasil də olub 1.8. Onda bax, bu məçuldur. Məçul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürüm. Yəni 1.8 bölünsün 1.5. Burada da vergülləri atacaq təbii ki, ikisində də vergül olduğu üçün. Alınacaq 18/15. 18 də 15-ə böləndə hər ikisini 3-ə ixsar aparsam, aşağıda 5, yuxarıda 6. Bu da olur 1/2. 1/2 alınır. Sonra bax, sadə şəkildə əvvəl yazım. 0/2x çıx 6 bərabər 1/2. Sonra 6-nı sağ tərəfə aparaq. Olacaq 0/2x bərabərdir 7/2. Hər tərəfdən vergülləri yenə atırıq. X bərabərdir 36. Bu da oldu C variantı. Gəldim buradan, deməli, 8-ci sual. Bizə deyir ki, bu ifadənin qiymətini tapın.
Gəlin biz də tapaq. Əvvəl biraz sadələşdirə bilərik. Məsələn, nə eləyə bilərik? Yuxarıda qüvvətləri toplayacağıq. A üstündə 6-da 5, üstə gəl, mənfi 3-də 2. Əsaslar eyni olduğu üçün qüvvətləri topladım. Aşağıda da A üzərində 2-də 1. Bundan sonra nə baş verəcək? Yuxarıda oldu. Deməli, bunu da 6-ya gətirəcək də. Sürət və məxrəci 2-yə vuracaq. 6-da 5 çıxılsın. Üstə gəl çıxılsın. Avtomatik çıxma olacaq. Burada oldu 4. Aşağıda da A üstündə 2-də 1 var. Nəticə olaraq nə alındı? Yuxarıda oldu A üzərində 6-da 1. Aşağıda isə A üzərində 2-də 1. Bundan sonra nə iş görə bilərik? Tərəf-tərəfə, ya daha doğrusu qüvvətləri çıxacaq. Birbaşa əslində qiyməti yerinə yaza bilərik. Siz qiyməti yerinə yazaq. Məsələn, A-nı yerinə yazaq 64-də 1-in üzərində 6-da 1. Burada da 64-də 1-in üstündə 2-də 1. Bax, belə yazdım. Bundan sonra nə baş verəcək? 64, 2 üstü 6 deməkdir. Demək ki, yuxarıdan alınacaq 2-də 1. Yəni, 2 üstü 6-da 1. Burada da 1 üstü 6 yazmaq olar da. 6-cı dərəcədən sanki kök alırsınız. 64-dən 2 çıxdı. 1-dən də onsuz da hansı dərəcə olur olsun, həmişə 1 çıxır. Aşağıdan da 64-dən 2-ci dərəcədən kök alır. Yəni, bu sanki kök altında 64-də 1 deməkdir. Də. 2-də 1 onu göstərir axı bizə. Onda olacaq 8-də 1. Nəhayət aldım ki, 2-də 1 bölünsün 8-də 1. Yəni, 2-də 1 vurulsun 8. Tərsinə çevirib vururuq. Cavab da oldu 4. Daha qısa yol da olar yəqin ki. Sadəcə, neyəsə uzun yazdım. Çox uzun da yazmadıq, amma yenə də daha qısası olar. Gəldim 9-cu suala. İki konsentrik çevrənin uzunluqları cəmi bu qədərdir. Əvvəlcə biz konsentrik çevrə nə deməkdir, onu bilməliyik. Konsentrik çevrə dedikdə biz başa düşməliyik ki, iki çevrəmiz var və bu iki çevrənin mərkəzləri üst-üstə düşür. Mərkəzləri üst-üstə düşən çevrələrə konsentrik çevrələr deyilir. Və bildiyimiz üzərə bunların da arasında bir halqa əmələ gəlir. Bu halqanın da uzunluğunu necə tapırdıq? Qalınlığını daha doğrusu. Böyük radiusdan kiçik radiusu çıxırdıq. İndi bizə deyir ki, iki konsentrik çevrənin uzunluqları cəmi 26 pi-dir. Məsələn, deyək ki, bunun radiusu böyük R olsun, bu birinin radiusu kiçik R olsun. Onda böyüğün uzunluğu olacaq 2 pi böyük R, kiçiyin radiusu, radiusu deyirəm, uzunluğu olacaq 2 pi kiçik R. Bu ikisinin də cəmi, yəni 2 pi böyük R üstə gəl 2 pi 1-2 yazıq. Kiçik R bərabərdir 26 pi. Hər tərəfi 2 pi-yə bölsək, 2 pi 7, 2 pi 7, buranı da 2 pi-yə bölsək, 26 2-yə böləndə qalacaq 13. Yəni aldım R üstə gəl kiçik R bərabərdir 13. Buraya qədər əla. Sonra bizə deyir ki, arasında qalan halqanın, məsələ görünmür, halqanın qalınlığı 5 sm-dir. Qalınlığı hansı düzsünə tapırdıq? Böyük R-dən kiçik R-i çıxırdıq. Onda yazıram, böyük R çıxılsın, kiçik R bərabərdir 5. Tərəf-tərəfə cəmləsək, L-lər gedəcək, alınacaq 2 ədəd böyük R bərabər 18, 1 dənə böyük R doldu 9. Bu 9-dursa, 9-dan nə çıxan da 5 qalar, 4 qalar. Deməli, kiçik R doldu 4. Həqiqətən də bax, maraqlı sualdır. Əməlli başdı, etap-etap gəlib sualın cavabına çatırsan B variantı. 10-cu sual. Bizə deyir ki, bu tənlər sistemindən aşağıdakı ifadəni tapın. Görə nə eləyə bilərik? Birinci, yuxarıdan A minus B, A plus B-yə görə nə yazacağım? 3x çıxılsın 5y. Yəni bu a kvadrat çıx b kvadratdır. Bu 3x-in kvadratdır, bu da 5y-in. 3x üstə gəl 5y bərabərdir 30-a. Aşağıdan da ortaq vuruq kimi 2-ni çıxarsam 3x üstə gəl 5y burada da alınır. Əla, bərabərdir 3-ə. Demək ki, bax bu ifadənin qiymətini bilirəmsə gətirib yerinə yaza bilərəm. Yəni sanki ordakı ifadənin əvəzinə gətirəcəm. Bax buradakı ifadənin əvəzinə. Bunu tapmaq üçün nə edəcəyik? Hasili məlum vuruğa böləcək. Yəni 2-də 3 olacaq. 3 bölünsün 2. Buraya yazacağım. 2-də 3. Bax, fikir verin. Birinci mötərizəmiz olduğu kimi qaldı. İkincini yerinə yazdım. 2-də 3. Hasili məlum vuruğa böldüm. Bərabərdir 30-a. Digər tərəfdən buradan bu mötərizəni tapmaq üçün 3x çıxılsın 5y bərabərdir. Yenə də hasili məlum vuruğa böləcəm. 30 bölünsün 2-də 3. Bölünsün 2-də 3 ilə vurulsun 3-də 2 deməkdir də. Bölmənin tərsinə çevirib vururuq. 10 dəfə də 2, 20. Bundan sonra nə edirik? Bizə nəyi soruşur? Elə bunu soruşurmuş. Cavab A variantı. Çox sağ olsun, yormadı bizi. Amma x-i, y-i ayrı da soruşsaydı tapa bilərdik. Gəldim bura. Dur, bu tənliyin kökləri cəmini tapın. Tapaq görək nə baş verir. Birinci. Bunu gətirdik. Ortaq məxrəcə x vurulsun, x üstə gəl 2. Birincini vuracaq.
x üstəgəl 2-yə, çünki bunun məxrəci x-dir axı. Bunun məxrəci x üstəgəl 2 olduğu üçün x-ə vuracağıq. Deməli, birinci oldu x üstəgəl 2-nin kvadratı, ikinci oldu üstəgəl x-in kvadratı bərabərdir. Hətta bunu da eləyə bilərik ki, düzgün olmayan kəsə çevirib 2-də 5 yazaq. Bura qədər əla. Aşağıdakı mötərizəmiz alındı x kvadrat üstəgəl 2x. Yuxarıda alındı x kvadrat üstəgəl 4x üstəgəl 4 üstəgəl x kvadrat bərabərdir 2-də 5. Bundan sonra sadəcə bax bu x kvadratla bunu toplayıb bura 2x kvadrat yazacağım və bunu silirəm. İndi tərəf-tərəfə vuraq. Çarpaz vururam. Tərəf-tərəfə vurmaq nədir? Çarpaz vuraq. Tərəf-tərəfə vurmaq deyə bir şey yoxdur. 2 vurulsun 2x kvadrat oldu 4x kvadrat. 2 vurulsun 4x oldu 8x. 2 dəfə 4 8 bərabərdir. 5x kvadrat üstəgəl 10x. Bundan sonra nə iş görəcəyik? 4x beləlikdə hər tərəfin hamısını sağa aparaq. Solda 0 qalsın. Hər şeyi sağa aparaq. 5x kvadrat vardı. 4x-i gətirdim onun yanına. Oldu mənfi 4x kvadrat. Bu getdi. 10x var idi. 8x-i gətirdim. Oldu mənfi 8x. 8 də gətirdim sağa. Oldu mənfi 8. Hesablayaq. Oldu mənfi x. Mənfi x niyə? Müsbət x kvadrat. Bu getdi. Üstə gəl. 10x-dən 8x çıxdım. 2x. Çıxılsın 8 bərabər 0. İndi burada bizə deyir ki, bu tənliyin kökləri cəmini tapın. Deməli, bizim tənliyimizin cavabı 0 və mənfi 2 ola bilməz. Onu nəzərə almalıyıq. Burada isə köklərin cəmi birbaşa mənfi 2 olduğu görünür. Çünki köklərin cəmi onsuz da buradadır. Görək, hələ həqiqi köklərini tapa biləcəyik. X1 bərabərdir. Mənfi 2 deməli, biz hələ diskmada da baxın, nə indirəm mən. B kvadrat çıxılsın, 4 vurulsun. 1 vurulsun, mənfi 8. Bu da olur 4 üstəgəl 32, yəni 36. Diskriminantımız yaxşıdır. X1 bərabərdir. Mənfi 2 çıxılsın 6 bölü 2. X2-miz də olacaq. Mənfi 2 üstəgəl 6 bölü 2. Burada alınır mənfi 4, burada alınır 2. Deməli, bəli. 2 və mənfi 4. Görə bizə problem yaradan varmı burada? 2 problem yaratmır, mənfi 4 problem yaratmır. Olar. Köklərimizin cəmi elə oldu, mənfi 2 D variantı. Əslində buradan birbaşa görünürdü mənfi 2 olması. Yenə dedim, göstərməcəm. Kökləri hasil edəsə birbaşa cavab mənfi 8-dir. Əslində biz bunu viyetlə rahat tapa bilərdik. Niyə bu qədər əziyyət çəkdik? Eyb yox. Gəldim 12-ci suala. Deyir ki, perimetri bu qədər olan ABCD kvadratında AC diaqonaldır. Deməli, nəzərə almalıyıq ki, bu bir diaqonaldır və bundan istifadə etməliyik. Elə sualın üzərində işləyək bunu, görək nə baş verir. Birinci, perimetri 60-da olsun, SY-nin YD-yə nisbəti 2 bölü 3 kimidir. Yəni, bura 2 qadırsa, burada 3 qadır. Sonra deyir ki, AC diaqonal da olsun və biz bilirik ki, kvadratda diaqonal nə iş görür? Bərabər yanlı, düz bucaqlı, 3 bucaqlar ayırır. Çünki həm də tən böləndə axı kvadratda diaqonal 45-45. Onda aşağı da 5 qadı onsuz da bu kvadratda oradan bilirəm. İndi bizdən nə istəyir? Perimetri deyir 60-dır. Perimetri 60-da biz gəlin əvvəlcə bunun tərəfini tapaq. Onsuz da bunu görürəm ki, nə qədər deməli tərəfi var? 4 dənə tərəf var. Hərəsi də 5 qadı. Ya 5x-dir. 4 dənə 5x 60. Deməli 20x bərabər 60, x bərabərdir 3. X 3-sə bu 2 dəfə 3, 6-dır. Bu 3 dəfə 3, 9-dur. Həqiqətən də tərəf oldu 15, 4 dəfə də 15, 60. Bura qədər əla. Məsələn, burada yaza bilərik ki, 5 dəfə 3, burada 15-dir, 10-dur. İndi bizdən nə istəyirdir? ASY 3 bucağının sahəsini tapın. ASY. Bu, arada qalan 3 bucağının sahəsini tapın. Əvvəlcə belə düşünək uşaqlar. Ümumiyyətlə, biz demişdik ki, bütün paralelogramlarda diaqonal çəkdiyimiz zaman sahə necə bölünür? Yarı-yarıya. SS olaraq 2 bərabər hissəyə bölünür. İndi bunun sahəsi 15 vur 15, 225-dir. Yarısı burada qaldı, yarısı burada qaldı. Bu birinci yadımızda qalsın. Digər tərəfdən biz demişik ki, hər hansı bir üç bucaqda bu. Bu üç bucaqda oturacağa çəkilmiş istənilən bir deməli, düz xət nə iş görür? Oturacağı necə bölürsə sahənədə o cür bölür. Bu qədər sadə. Yəni, oturacaqları bölüb 6-nın 9-a. Bu nə deməkdir? 3-ə bölsə 3-dir 2. Yəni, bura 2S-dir, bura 3S-dir. Oldu 5S. Bu yadımızda qaldı. 5S nəyə bərabər imiş? 225-in yarısına. Çünki ümumi sahə 225-dir. Bizdən istənilən yarısıdır. Bərabərdir 225 bölünsün 2. 5S-i tapdım. S də bərabərdir 225 bölünsün 10-a.
Bunu da 5'e böldüğümde sanki 10 alındı. Bundan sonra bizden ne istiyor? Bize dedi ki AS'nin sahası, yani 2 S'i tap. Onda 2 S'i tapmak için 2 vurulsun S. S'imizi de tapmıştık. 2 vurulsun 225 bölünsün 10. 2 ile 10 getdi. 5 alındı. 225'i de 5'e bölende 45 alınmalıdır. Cevap oldu A variantı. Həqiqətən maraqlı sual. Burada əsas qaydamız nə idi? Üç bucaqda ixtiyari bir düz xətt parçası oturacağı necə bölürsə, sahəni də həmin nisbətdə bölür. 3'ün, 2'nin 3'ü idi, 2'nin 3'ü yazdım. Maraqlı sual. Gəldim buradaki 13. sualımıza. Bizə deyir ki, çevrənin mərkəzinin koordinatları cəmini tapın. Deməli, ne edəcəyik? Birinci, belə fikirləşək. Onsuz da ilk ifadəmiz x'in mərkəzinin koordinatı bizə göstərir. X üçün. İndi y üçün tapmalıyıq. Üstə gəl. Y kvadrat üstə gəl 6 y. Nə çatışmır ki, bu tam kvadrat olsun? Demişdi ki, bunu tapmaq üçün buranı bölürsən 2'ye 3 olur. Kvadrata yüksəldirsən olur 9. Özümdən 9 gəldimsə təzədən 9'u çıxdım. Çıx 15 bərabər 0. 15'i de olduğu kimi yazdım. Bax, sanki burada tam kvadrat yarattım. Biz bunu dəfələrlə eləmişik. Çox maraqlı və lazımlı bir üsuldur. Deməli, alındı x çıxılsın 2'nin kvadratı. Üstə gəl. Y üstə gəl. 3'ün kvadratı. Burada da alındı neçə? Mənfi 24. Sağa attım oldu müsbət 24. Çünki bizim çevrəmizin tənliyi bu cür olmalıdır da. Əvvəlki videoda göstərmişdim. Koordinatlarımız nə oldu? Mərkəzin koordinatları. Demişdim ki, bax bura, bir də buradır. Buraların əksləri. Çünki bir tane qeyd edeyim istəyirsiniz. Bu çevrənin tənliyidir. Bax, bu tənliyinə bunu uyğunlaşdırırsan. A'nın yerində 2 olduğu için A bərabərdir 2'ye. Mənfi B'nin yerində 3 olduğu için B bərabərdir mənfi 3'e. Bu da bizim mərkəzimizin koordinatları. Cəmin sizə cevab mənfi 1. C variantıdır. Buradan bu qədər. Gəldiyi növbəti neçənci suala? 14. sual. Arada bir sual gözümdən qaçır. Ona göre diqqətlə baxıram. Bu ədədin bir qiymətli hissəsini tapın. Bunu əvvəllər də demişik dəfələrlə qiymətli hissə və tərtib. Bir dəfə də göstərək. A bərabərdir R vurulsun 10 üzərində N. R qiymətli hissədir, N də tərtibdir. Bilməlisiniz ki, əsas məsələ R burada 10'dan kiçik, 1'dən böyük bərabər ola bilir. Yəni, qiymətli hissə 1 və 10 arasında yerləşməlidir. Başqa cür olmaz. Onda biz nə edəcəyik? Bu ədədi. Neçə sıfır var bunun? 1, 2, 3, 4, 5, 6 dənə sıfır var. 505 milyondur bu. 6 dənə sıfır. Biz bunu göstərməliyik 5 tam nə qədərsə. 5 tam %5 ədədi yazırıq bura. Vurulsun 10 üzərində neçə? Bax, burada belə bir maraqlı nüans var. Sən ədədi böyütmüsənsə, təzədən 10 üstü mənfi neçəyə vurub kiçildirsən. Amma ədədi kiçiltmisənsə, təzədən böyütməlisən. Məsələn, bax, mən bu ədədi kiçiltmişəm. Təzədən 10 üstü neçəyə vurmalıyım? 6 dənə sıfırımız var idi. 7, 8. 8 vergül sola gəlmişəm. 10 üstü müsbət 8'e vuracağım. Çünki təzədən böyütməliyəm, geri qayıtmalıyam. Bu sadəcə standart şəkildə yazılması üçündür. Qiymətli hissəsinin tərtibini hazırlayıq. Qiymətli hissə elə bu oldu. 5 tam %5. Tərtib də 8 oldu. Onun qüvvəti tərtibdir. Deməli 4, 5 dəfə 8, 40. Üstə gəl. 8 dəfə də 0, onda 5. Bu da olacaq neçə? 8 dəfə 5, 40. 2 vergül sola, onda 4. Yəni 40 tam onda 4 alındı. D variantı. Gəldim 15-ci suala. Bizə deyir ki, bu ABC üçbucağında AD təmböləndir. Təmbölən uşaqlar həm bucağı yarı bölür, onu hamınız bilirsiniz. Həm də bilməlisiniz ki, təmbölən böldüyü tərəflərlə üçbucağın tərəfləri arasında nisbət yaradır. Bu iki məlumatı bilmək lazımdır. Bunu üzərindən yazmaq olmazdı görəsən. Bir dənə yoxlayaq, bəlkə buradan yazaq elə. Daha səliqəli olsun. BD 6'dır. AB 20'dir. BC 15'dir. BC 15'dir. 6'sını buraya yazdım. Qaldı bura 9'u. Sonra deyir ki, BD 6. Hamısını yazdıq. İndi deyir ki, AD təmböləndir. Demək ki, bu burada nisbət yaradacaq. Yəni, necə bir nisbət yaradır? 6'ın 9'a nisbəti, 20'nin bura nisbəti. Yaxud 20'nin 6'ya nisbəti, AS'nin 9'a nisbətidir. Demək ki, mən bunu K'yla ifadə edə biləcəm. Başqa bizə nədir? Deyir ki, YD AB'yə paraleldir. Demək ki, burada oxşar üç bucaqlar əmələ gəlir. Burada bunu da belə göstərək. Məsələn, bura alfadırsa, burada alfadır. Digər tərəfdən. Bu bucaq ümumilikdə betadırsa, bu bucaq da betadır. Və son olaraq, üçüncü bucaq ki var burada,
Hər 2-3 bucaq üçün eyni bucaqdır. Diqqətlə baxın. Həm YDS-nin, həm də ABS-nin ortak bucağıdır. İkisi çünkü iç-içədir. Təpə bucaqları eynidir. Artıq oxşarlığı rahat yazacağım. Amma ondan əvvəl mən nəyi bilməliyəm? Mən burada nisbəti yazmalıyam. Dedik ki, təmbürənin qaydasına göre 20-nin 6-ya nisbəti bərabərdir. Bura AC bir X olsa, X-in 9-a nisbəti olacaq. Bu da yadımızda qalsın. Nə zaman mən burada fərqli bir şey yazmamışam. BC 15, AB 20, BD 6. Başqa məlumat verməyim. Bərabərdir. Çarpaz buraq. Olacaq 6x bərabərdir. 9 vur 20. X olacaq yəqin ki 30. 9'a 180 bölü 30 bəli. X'i 30 tapdıq. Yəni bura ümumi 30'dur. Mən belə eləyim. Bura bir A deyim. Məsələn bura bir A deyim. Burada 30 çıxılsın A deyim. Ümumi A olduğu yadım, ümumi 30 olduğu yadımda qalsın. İndi gəlin nisbətlər yazaq. Oxşarlıqda belə bir maraqlı qayda var idi ki, eyni bucaqların qarşı tərəflərinin nisbəti bərabər olmalıdır. Məsələn, götürdüm birinci betanın qarşısını bilirəm. Kiçikdə 9 deyənib. Böyükdə betanın qarşısında ümumi tərəf, yəni 15 deyənib. Bizdən istənilən hissə də A7. Bu hissədir. Demə bərabərdir. Kiçikdə alfanın qarşısında 30 çıx A deyənib. Böyükdə alfanın qarşısında 30 deyənib. Əla. İndi belə düşünə bilərsiniz ki, buradan ya çarpaz vurarsınız, ya da düşünərsiniz ki, bu 15-dir, 15-də 9. 15-i 2-yə vurublar, onda 30 çıxa da 2-yə vurulub. Yəni 9 2-yə vurulub daha doğrusu, 30 çıxa olub. Yaxud da elə çarpaz vuraq istəyirsiniz, onu göstərək. 15 vurulsun, 30 çıxılsın A. Bərabərdir, 30 vurulsun 9. 15 və 30 ixtisar getdi, 2 alındı. 30 çıxılsın A oldu, 18. Bax, eynisidir. 15-i 2-yə vurublar, 9-u da 2-yə vurublar, 18 olub. Buradan da A bərabər oldu 12-yə. Demək ki, A 12-ymiş. Bizdən nə istəyirdi? A yeni istəyirdi, tapdıq. Həqiqətən oxşarlığa aid çox maraqlı bir sual idi. Gəldim 16-ya. A və B natural ədədləri üçün A vur B bərabər 250. A və B ədədlərinin ortaq olmayan sadə vuruqlarının hasili. Bunu nəyə göstərdik? Bir S hərfi ilə göstərdik. S də bərabər də 10. Bu hazır düsturdur uşaqlar. Əbob AB-ni bizdən istəyir. Dəfələrlə demişik ki, əbob AB bərabərdir. Kök altında AB bölünsün S. Bərabərdir. Kök altında 250 bölünsün 10. Bu da 25-dir. Buradan da 5 alınır. Biraz sürəti artıraq, çox yavaş gedirmişik. Gəldim 17-ci suala. Burada görürəm ki, bizə nə deyir? 2 dənə ədədimiz var. Bu 2 ədədin ikisinin də tərtibini bizə verib. Və fikir verin, birincini gəlin yazaq. A bərabərdir. Necə yazacağım birincini? Məcburam ki, bunu 8/3 yazım. Çünki bu cür ola bilməz. Bu 1-dən kiçikdir. Biz axı demişdik, qiymətli isə 1 ilə 10 arasında olmalıdır. Bayaqki sualdan eyni cür həll olunacaq. 8/3 yazdım. Vurulsun 10 üzərində neçə olmalıdır? Bax, mən bu ədədi 1, 2, sağa gətirmişəm. Böyütmüşəm. Təzdən kiçiltməliyəm. Buradan başa düşürük. Böyütdüm, yenə 10 üstü mənfiyə vurub kiçildirəm. 100 dəfə böyütdüm, 100 dəfə kiçiltdim. Yəni dəyişməsin deyə. X üstə qədər iyilikdə burada qaldı. Bu onsuz da yanında yazılmışdı. Nəticə nə oldu? A bərabərdir. 8/3 vurulsun. 10 üzərində X üstə qədər Y çıxılsın 2. Bu oldu bizim ədədimiz. A ədədimiz. Gəldim B-yə. B də bizə deyir ki, 247-dir. Bunu da yazmalısınız neçə? 2 tam 147. Çünki bunu da nə etməlisiniz? 0-la, daha doğrusu 1-lə 10 arasında gətirməlisiniz. Bunu gətirdim. Amma mən burada ədədi kiçiltdim 100 dəfə. 247 idi, 2 tam 147 yazdım. Təzədən 100 dəfə yenə böyütməliyəm. Vurdum 10 üstü 2-yə. Bir də burada 10 üstü x çıxılsın ilk də vardı. Bununla işimiz yoxdur. İndi bu bərabərdir. Olacaq 2 tam 147. Bu da bizim B-mizdir. Belə yazım istəyirsiniz. 10 üzərində x çıxılsın y üstə gəl 2. Qüvvətlər cəmləndi. Bu da oldu bizim ikinci ədədimiz. Bura qədər hər şey əla. İndi bizə deyir ki, birinin tərtibi 9-dur, birinin tərtibi 5-dir. Biz də bilirik ki, bundan sonrası artıq misala ehtiyac yoxdur. Bilirik ki, tərtib dedikdə onun qüvvəti nəzərdə tutulur. Yəni x üstə gəl y çıxılsın 2 bərabər imiş 9-a, x çıxılsın y üstə gəl 2 də bərabər imiş 5-ə. Bura qədər əla. Tərəf-tərəfə cəmlədik. Y-lər getdi, 2-lər getdi, alındı 2x bərabərdir 14. Buradan da x bərabər 7. Bu birinci qaydamız. Ondan sonra nə istəyir bizdən? Y-i də istəyir. Gəlin buradan y-i də tapaq. Məsələn, buna baxa bilərik. X-in yerinə 7 yazaq. 7 çıx, y üstə gəl 2 bərabərdir 5-ə. Buradan da y-i sağa gətirək, 5-i sola gətirək. 7 üstə gəl 2 çıxılsın, 5 bərabər y. 9 çıx, 5, 4 bərabər y. Y-i də 4 tapdıq.
Hasilin istirdi. X vurulsun. Y beraber de 28. Növbəti gəldik 18'e. Düz bucaqlı trapesiyanın kör bucağı düz bucağından 1.5 dəfə böyükdür. Maraqlı sualdır. Şaşdırıcı ola bilər. Çox zaman belə suallar deyirlər ki, iti bucağı kör bucağından nə qədərsə böyükdür, nə qədərsə kiçikdir. Amma burada deyir ki, düz bucağından 1.5 dəfə. Deməli, çoxdur. Düz bucaq 90 dərəcədir. Bundan 1.5 dəfə çox olan ədəd hansıdır? 1.5-i vuracağım 90'a. Bu da olacaq 135. Çünki 90'ı 1'e vurdum, bir de 0.5'e vurdum. 0.5 2'de 1 deməkdir, yarısı. 90 o da 45, elədi 135. Deməli, bura oldu 135. Sonra bizə deyir ki, iti bucağını tapın. Siz bilirsiniz ki, kör bucağla iti bucağın cəmi 180 dərəcə olmalıdır. 135 üstə gəl alfa bərabər 180. Buradan da alfa bərabərdir 45 dərəcə. Növbəti. Gəldi belə bir suala. 19-cu sual. Burada nə edirik? Birinci, əslində iki cür yanaşmaq olar. Eləyə bilərik ki, bunu paylama qanununa görə həll eləyək. Yaxud da ikinci hissəni ortaq vuruğa gətirib, ortaq məxrəcə gətirib hesablaya bilərik. Gəlin paylama qanununa görə yazaq görək nə baş verir. Birincini vuraq ikinciyə. Yəni x kvadrat çıx 36 böl. X çıxılsın 5, vurulsun. X kvadrat çıx 25 bölünsün. X üstə gəl 6. Çıxılsın. Buradakı ifadəni bir dəfə də vuracağım. X kvadrat çıx 36 böl. X çıxılsın 5'i. Nəyə? Vuracağım deməli, burada mənfini çıxarmışıq kənara. Mənfi çıxıbsa yerdə qalacaq 3x çıxılsın 5. Və diqqətli olun. Mənfini mənfi 5'e vuranda müsbət 15 oldu. Bunu qarışdırmaq olmaz. Buradan bu qədər. İndi başlayıq hesablama işləri görək. X kvadrat çıx 36'dan bunu aparanda x çıx 6 yuxarıda qaldı. Bu x'in də aparanda x üstə gəl 5'de yuxarı qaldı. X çıxılsın 6 vurulsun, x çıxılsın 5. Burada isə nə baş verir? Burada uşaq 15 var, 3 yoxdur. 3x çıx 15'dir. 3'ü çıxaracaq ortaq vuruq kimi. Aşağıda x çıxılsın 5 var, yuxarıda da x çıxılsın 6 vurulsun, x üstə gəl 6. Burada da 3'ü ortaq vuruq kimi çıxarsa, qalacaq x çıxılsın 5. X çıx 5'lər burada da gedəcək. Nəhayət, hər ikisindən də ortaq x çıxılsın 6'ını çıxarsaq, birində qalacaq x çıxılsın 5, yəni bu. Digər tərəfdə də çıxılsın, bunu çıxarmışıq ortaq vuruq kimi. X üstə gəl 6 vurulsun 3 var. Yəni 3x üstə gəl 18. Bunu da ümumi mötərcədə yazaq, səhvlik olmasın. Bərabərdir. X çıx 6 vurulsun, x çıx 5 çıx, 3x çıx 18. Nəhayət x çıx 6, mənfi 2x, mənfi 23 də burada qaldı. İndi gətirib burada kökümüz nədir? Mənfi 2-də 13-dür. Yerinə yazaq, bərabərdir. Burada dəqiq düz yazdıq bunu, 18x çıx 5. Deməli olacaq, mənfi 23 düzdür. Burada x'in yerine yazdım, mənfi 2'də 13, çıxılsın 6. Burada da yazdım, mənfi 2 vurulsun, 2'də 13, çıxılsın 23. Bərabərdir. Bu deməli olacaq nə? Mənfi 2'də 13, bu da 2'ye vurdum 12, 25 vurulsun. Burada da vurduq mənfi 2'ni, bura getdi, alındı mənfi, deməli 36, mənfi 36. 2'lər getdi, mənfi 13 ilə mənfi 23'ün də cəmi oldu, mənfi 36. Amma yaxşı bir şeylər alınmadı elə bir. Məsələn, biz burada səhv eləyə bəlkə. Diqqətlə baxıq, görək nəyi səhv eləmişik. X çıx 6, x çıx 5. X çıx 6, x üstə gəl 5. Elə buradan tapıldı, x üstə gəl 5'dir. X üstə gəl 5'ləri düzəldək, görək nə baş verir. Mənfi 2x düzdür, 18 çıx 5, mənfi 13 olacaq bu. Bura baxmayın, bura kimi bəsdir. İndi x çıxılsın 6. X-imiz nədir? Mənfi 2-də 3. Mənfi 2-də 13 da doğrusu. Çıx 6 vurulsun. Mənfi 2 vurulsun. Mənfi 2-də 13. Yəni mənfimiz burada var. Çıxılsın 13. Elə burada çox maraqlı bir şey olur. Bax, fikir verin. Mənfi ilə mənfi getdi. 2 ilə 2 getdi. 13 çıx 13, 0 oldu. 0 da nəyə vursaq, cavab 0 olar. Bu qədər sadə. Yorucu sualdır nəsə. Maraqlı da deyildi, deyim ki, nəsə maraqlı bir şey. Düz bucaqlı üç bucağın iti bucaqlarının nisbəti 1 bölü 2 kimidir. Deməli, düz bucaqlı üç bucağımızın 3 dənə bucağı var. Biri 90'dır, birinin də digərinə nisbəti x və 2x kimidir. Yəni, 2-nin birədir. İndi buradan deməli ki, 2x üstə gəl x bərabərdir 90 dərəcə. 3x bərabərdir 90 dərəcə, x bərabərdir
Deməli 30 dərəcə. Bu əslində uşaqlar 30, bir də 60 və 93 üçəri. 30, 60, 93 üçəri. Bilirdiniz ki, 30-un qarşısı x olduqda 60-ın qarşısı x kök 3 olur, 90-ın qarşısı 2x olur. Yəni 30, 60, 93 bucağında 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzdan 2 dəfə kiçik olur. İndi bunun deməli perimetri nə olacaq? X üstə gəl, x kök 3 üstə gəl, 2x. X ilə 2x-i cəmlədim, 3x oldu. Üstə gəl, x kök 3. X-i də ortaq vuruq kimi çıxarsa, 3 üstə gəl, kök 3. Bunun perimetrin ümumi halıdır. Bizə deyir ki, bunun katetləri cəmi bu qədərdir. Katetləri cəmi də nə olacaq? X və x üstə gəl, kök 3. Heç hamısı lazım deyilmiş. X üstə gəl, x kök 3. Bunu bizə verib, 3 üstə gəl, kökdə 27. Əla. Soldan ortaq vuruq kimi x-i çıxartdım, qaldı 1 üstə gəl, kök 3. Kökdə 27 də elə 3 kök 3 deməkdir. Çünki 27 3 dəfə 9-u, 9-dan da 3 çıxır. Bax, bu ikisindən də ortaq vuruq kimi 3-ü çıxarsaq, qalacaq 1 üstə gəl, kök 3. 1 üstə gəl, kök 3-də getdiyi zamanda x bərabər 3 alınır. Hipotenuzu tapın, 2 dəfə də 3, cavab 6. Gəldim 21-ə. Bu tənliyin deyil, kiçik kökünü tapın. Açaq görə nə baş verir? X-in kvadratı çıx, 4x üstə gəl, 4 üstə gəl, x kvadrat üstə gəl, 10x üstə gəl, 25 bərabərdir 85. Bundan sonra x kvadratlar oldu 2x kvadratın aratomu islah getmədi. Mənfi 4x o da 10x oldu, müsbət 6x. 4 o da 25, 29 üstə gəl, 29. 85-i də buraya gətirdim, çıxıldı. Deməli, 2x kvadrat üstə gəl 6x. 85-dən 29-u təcili çıxmaq lazımdır. 30 çıxsam qalacaq 55. Onda bir dənə çox 56 olmalıdır. Cəmlədik 70, 85. Əla. 2-yə bölək. X kvadrat üstə gəl 3x çıxılsın 28 bərabər 0. 28 4 vur 7 deməkdir. Mənfi olduğu üçün bunlardan biri mənfidir. Mənfi 3 alınması üçün bu mənfidir. 4 dəfə mənfi 7. Vurduq mənfi 28. Cəmlədik mənfi 3. Burada əksini yazıblar. Bir kökümüz 4, biri mənfi 7. Kiçik istəyirsə cavab mənfi 7 olacaq. 22-ci sual. Çənin bu hissəsi su ilə doldur. Bunun şəklini çəkək. Axıra doğru elə açıq suallarda. Buraxılışda da bax belə olur. Məsələlər olur uşaqlar. Ona görə çalışın məsələ həll etməyi öyrənin. Çətin olmur, asan olur. Amma biraz çətin də ola bilər. Nə yalan deyək. Gəldi 22-ci suala. Deməli 22-ci sualda bizə deyir ki, bizim bir çənimiz var. Belə bir çən deyək ki, bizdə var. Bu bizim çənimizdir. Bunun deyir, 3-də, 5-də 3 isə su ilə doldur. Və 1, 2, 3, 4. Bu oldu bizim ümumi çənimiz. Bunun 5-də 3 hissəsi. Yəni, bu 1 dilim, 2 dilim, 3 dilim. Buraya qədər su ilə doludur. Bu, su ilə doludur. Olsun. Sonra bizə deyir ki, çəndəki suyun altda bir hissəsi istifadə olunduqdan sonra. Bura bax, 5-də 3x-dir. Ümumi x olsaydı bunun çənin həcmi. Yerdə qalıb nə qədər? 5-də 2x. Bu yadımızda qaldı. Bizə deyir ki, çəndəki suyun altıda bir hissəsi istifadə olunduqdan sonra çəndə onsuz da 5-də 3x su var idi. Bunun da 6-da 1-i gedəndən sonra qaldı 6-da 5-i. Vurulsun 6-da 5. Gedən hissəni tapmıram, mən qalan hissəni tapıram. Ona görə 6-da 1-i atdım, getdi. Burada 6-dən 3 getdi, 2 alındı. Nəticə oldu 2-də 1x. 2-də 1x nə imiş? 100 litr imiş. Onda x-də sən demə 200 imiş ki, yarısı 100 olub. Cavab 200. Gəldim 23-ə. Sinifdəki 24 şagirdimi oxuyur. Sinifdə keçilmiş imtihanda şagirdlərin 6-da 1 hissəsi bu qədər. Başlayaq görək. Deməli, bunu belə yazaq. 24 şagirdimizin əvvəlcə 6-da 1 hissəsi 3 alıb. Onda bunu vururam 6-da 1-ə. Oldu 4 nəfər. 4 nəfər 3 alanlardır. Sonra 24-ün deyil 12-də 5 hissəsi 4 alıb. Bunu da vuranda 2, 10 nəfər də 4 alanlardır. Qaldı bircə 5 nəfər 5 alanları tapmaq. Buraya yazaq 3 alanlar, buraya yazaq 4 alanlar, qaldı bir dənə 5 alanları tapmaq. Bunu da tapmaq üçün nə etməliyik? Biz hissəni tapmalıyıq. Bax, fikir versəz 6-da 1 nə deməkdir? 12-yə gətirsək. 6-da 1-i vurdum aşağını və yuxarını 2-yə, oldu 12-də 2. 12-də 2-si 4 alıb, 12-də 5-i. Əslində bunu nə edirsiniz ki? Onsuz da 4 nəfər, 10 nəfər getdi. Qaldı neçə nəfər? 10 nəfər. Deməli, həmin 10 nəfər də 5 alıb. Heç hissə tapmağa ehtiyac yox imiş. Mən hissə tapacaqdım az qalan. 24 nəfər deyil, 14 nəfər getdi, 10 nəfər qaldı da. İndi deməli, bizə deyir ki, nəyi tapın? Ortalama balı tapmalıyıq biz. Ortalama balı tapmaq üçün da ümumi balları cəmləyib sinifin şagirdlərinin sayına bölməliyik. Deməli, 3 nəfər 4 almışdı. 3 dəfə 4, 12.
4 nəfər 10 almışdı. 4 dəfə 10 40. 5 nəfər 10 almışdı. 5 dəfə 10 50. Daha doğrusu 10 nəfər 5 almışdı. Fərq eləmir. 10 nəfər 4, 4 nəfər 3. Buradan hesablayaq. Nə olacaq bu? 102. 102-ni də 24-ə bölmək üçün nə etməliyik? Hər tərəfi 6-ya bölək, yoxsa 12-yə bölək? 6-ya bölək. Deməli bu 4 olacaq. Bu da 6-ya böləndə 17 olacaq. 17-ni də 4-ə böləndə 4/100=25. Bu da ortalama bal. Nəhayət son iki sualımız. İlk 20 natural ədəddən seçilmiş, təsadüfən seçilmiş bir ədədin 3-ə bölünməsi hadisəsinin ehtimalını tapın. Deməli biz nə düşünürük? Birinci fikirləşirik ki, ilk 20 natural ədəd varsa, demək ki, məxrəc 20-dir. 20-də neçəsə 3-ə bölənləri soruşur. Deməli birinci hansıdır? 3-dür. Sonra 6-dır, 9-dur, 12-dir, 15-dir, 18-dir. Elə bunlardır. Bu da oldu nə qədər? 6 dənə. Çox zaman bunun cavabını necə verir? İxtisar aparır 2-yə və cavabı 10-da 3 kimi verir. Siz də belə götürün. 3-ə bölünməsi hadisəsi ehtimal 3, 6, 9, 12, 15, 18. Nəsə gözümüzdən qaçmayıbsa əla. Gəldi 25-ə. Funksiyasının təpə nöqtəsinin apsisi və orientə bərabər olar. Deməli uşaqlar burada belə bir sual var da. Biz bilirik ki, bizə funksiya, bunu biraz ətraflı deyim, kvadratik funksiya 3 formada verilə bilər. Siz çox zaman belə görürsünüz. AX kvadrat üstə gəl, BX üstə gəl, S. Bunu bax özünüz üçün qeyd edin, əgər bilmirsinizsə. Başqa bir verilmə üsulu da var. Bu ola bilər ki, məsələn belə verilsin. A vurulsun, X çıxılsın, X1, X çıxılsın, X2. Bir də var üçüncü verilmə üsulu. Onu da sizin üçün fərqli rəngdə yazıram. Nə ilə yazaq? Məsələn, göy ilə yazaq. Fx bərabərdir. Bunu da bax belə verə bilər. A vurulsun, X çıx, M-in kvadratı. Üzərinə gəl, N. Bu, ən kiçik və ən böyük qiymətlərə görə. Daha doğrusu, üzr istəyirəm. Ən kiçik, ən böyük qiymət, bir də onu aldığı qiymətə görə. Yəni, M, N. X0 və Y0-a görə verilmə üsuldur. Bu isə köklərə görə verilmə üsuldur. Bu da ümumi şəkildir. Hər üçündən bir-birinə keçid eləmək olur. Onu yaddan çıxarmayaq. İndi bizə burada konkret bax nə deyir? Deyir ki, təpə nöqtəsinin apsisi və ordinatı bərabər olarsa. Bax, bunu sizə göstərim, bu nə deməkdir? M və N. Məsələn, belə bir parabolamız varsa, yəni təpə nöqtə buradır. Bunun M-i buradır, N-i də buradır. Bunu bax, yaddan çıxarmayaq. Deyir ki, bunların cəmi bu qədərdir. Bax, düsturumuza fikir verin. M hardadır? Buradadır. N hardadır? Buradadır. Demək ki, bu N-dir. Bunun özü yox ha, əksin götürməlisən. Yəni, X çıxılsın nədir bu? X çıxılsın, diqqətlə baxın. M çıxılsın 3 olacaq. Çünki çıxmanı kənara çıxarmalıyam mən burada. Belə saxlaya bilmərəm. Bu mənə ümumilikdə M-i verirdi. İndi bizə deyir ki, bu ifadə ilə, burnun əksi ilə, bu bərabərdir. Onda yazıram, M çıxılsın 3 bərabərdir, 12 çıxılsın 5-ə. Həqiqətən maraqlı sual. 5M-i sağa atdıq oldu 6M, 3-ü sağa atdıq oldu 15. M bərabərdir, 15 bölü 6, 3-ə bölü hər ikisin oldu 2-də 5. Bu da oldu 2-10-da 5. Nəhayət, əziz şagirdlər, biraz bunun sualları sanki mürəkkəb idi o bilərin nisbətən, çünki biraz uzun çəkdi. Bəli, əziz şagirdlər, videonu bəyənməyi, paylaşmağı unutmayaq. Çalışaq ki, biraz şərhlər yazaq, paylaşaq ki, video izlənsin, biz də ardını sürətlə çəkək. Sağ olun, sağlıqla qalın, gələn videolarda görüşənədək.